vaxtında növbə gözlərdilər. Çalışın gözləyirdilər. Gözləyir. O kimi şeylər növbəti etaplarda çıxardın da olar. Özünüz fikirləşdirin. Davam elə. Hə, gözləyirdilər. Sənin rəhmətli atan demişdi ki, qapının ağzına Moskviç gəlməsin. Ya necə demişdi? Qapıya Moskviç gəlməsin. Qapıya Moskviç gəlməsə. Qapıya Moskviç gəlməsə, borcumu heç kəsə verəsi deyiləm. O vaxtı Moskviç zavodu o bağlandı, mənim bəhlimlə birgə. Hayır, elə Sən də toş nüvədə oxşamsan. Heç kəsə bəyənmirsən. Nədən danışırsan? Özü də ki, bilirsən, sənin atan o vaxt səni düzgün vaxtda ərə versəydi, mən də sənə o şub evdə qalmazdım. Tezdən paltarını gətir görüm, elçidən gəlir. Ay qız, heç olmasa oğlanın üzünü görürsən. Yox. Amma xırda qız xala deyir ki, atası çox yaxşı adamdır. Onu başa düşdü mü? Onu bildi mi? Oğlan kordu, keçərli, evi var mı? Harda işləyir? Yox. Xırda qız xala deyir ki, heç onun özü də görməyib oğlanı. Amma deyir ki, əgər atası yaraşıqlıdırsa, oğlu əlbət ondan da yaraşıqlı olacaq. Gülpər, tutmuşsa bir tez. Qız, bağla. Ay qız, sən hani? Ay qız, mənim qardaşımın içini də keçməyibdi. Sən hara belə bəzəmişsən? Elə bil ki, sənə içi gəlirlər. Ay ama düzdür, elə bir mən yoxsan sən elçi qızı. Qardaşın ölüb, Allah rəhmət eləsin. Birincisi, qardaşın ölüb, Allah rəhmət eləsin. Hə. Birincisi, qardaşın ölüb, Allah rəhmət eləsin. Mən ömür boyu onun ilgisi saxlayan deyiləm ki. İkincisi də, atalar yaxşı deyib. Deyiblər ki, anaya bax, qızını al. Əgər mən də əvvəl sənə elçi gələndə atam qoysaydı elçilərin qabağına belə giyinib çıxıb, səni çoxdan almışdılar. Dəqiq. Atan imkan verirdi ki, arvad əvəzinə də özü danışırdı, kişi əvəzinə də. Deyəli, doğrudan bu nə giyinmişsən sən? Get əlimə qəşəng şey giyin. Bəlkə elə elçilərdən biri səni gördü, səni də elçi düşdü. Allahım, ikinizdən də birdən qutararam. Amin. Ay qız, qardaşımın elçiliyi də çıxmayıbdı. Mən nətər bəzəkli düzəkli geyinim? Haybi. Çox açmadı nə deyər? Haybi, elə sənin atanın qoyduğu qanunlara görə evdə qalmışıq da, ki, əlinə cövənli bir şey giyin. Sənin mən. Vay, xoş gəlmişsiniz, keçin. Xoş gəlmişsiniz, xoş.